Sabik xarici işlər naziri Elmar Məmmədiyarov vəzifədə olduğu müddətdə tapşırıqla xarici işlər nazirliyində işə götürdüyü şəxslərdən danışıb. O, bu barədə APA TV-nin əməkdaşının nazir olduğunuz müddətdə qohumlarınızın və ya hansısa məmurun tapşırığı ilə kimi seçişə qəbul etmisiz? sualına cavablandırıb. Azərbaycan böyük ölkə deyil, bir ailə kimidir. Mümkün olmayan şey idi ki, kiminsə oğlu, nəvəsi işə düzəlməsin. Kimi soruşsaq görəcəksiniz. Bu təbii məsələdir. Özü də pis uşaqlar deyil, hamısı savadlıdır. Deməzdim ki, Xarici İşlər Nazirliyində bütün kollektiv qohumluğa görə işə qəbul olunub. Sabit Xarici İşlər Nazirliyi başçısı suala cavab olaraq bildirib.